tez-tez dünya mətbuatında izlədiyimiz bayram can aldı tipli xəbərlər artıq ölkəmizə də ayaq açıb. Nəzərə alsaq ki, sabahdan başlayaraq artıq qurban bayramıdır və insanlar bayramı əsasən doğmaları ilə qeyd etmək istəyir və yaxud deyək ki, istirahət məqsədi ilə bölgələrimizi üst tutur. Rövşən müəllim, bayramlarda statistika necə olur? Ümumiyyətlə, ötən illərə diqqət eləsək, görərik ki, bayram günləri yol nəqliyyat hadisələrinin sayında da müəyyən qədər artım olur. Bu tək bizim ölkəmizə xas olan bir hal deyil. Bu, dünyanın bir çox ölkələrində bu hal olur. Ardıcıl bir neçə gün qeyri-iş günü olanda paytaxtdan üzü bölgələrə böyük bir axın olur. Və bölgələrdən də paytaxta. Bu da istər-istəməz magistral yollarda hərəkət intensivliyinin artması ilə müşahidə olunur ki, nəticədə də xırda bir yol hərəkət qayda pozuntusu sonda ağır bir yol nəqliyyat hadisəsinin baş verməsinə səbəb ola bilir. Ona görə də biz bayram qabağı dəfələrlə sürücülərə, digər yol hərəkəti iştirakçılarına müraciət edirik ki, mütləq yollarda daha diqqətli olun. Çünki nəzərə alın ki, intensivlik artıb. Eyni zamanda bayram günləri həm Daxili İşlər Nazirliyinin əməkdaşları, eləcə də Dövlət Yol Polisinin bütün şəxsiyyəti gücləndirilmiş formada xidmət aparır. Yəni ərazidə tam qüvvəmizlə yol nəqliyyat hadisələrinin qarşısını almaq üçün çalışırıq. Andil bəy, nəqliyyat eksperti olaraq sizdən eşidək. Ümumiyyətlə, sürücülər bax, bu bayram günlərində uzaq yola xüsusən çıxdıqları, səfər etdikləri zaman nələrə diqqət etməlidir? Əvvəla onu demək istəyərdim ki, sürücülər əvvəlcədən bəli, hazırlıqlı olmalıdır həm avtomobilləri, həm özləri. Çünki şəhər yollarında sürmə qaydası başqadır, magistral yollarda tamam başqadır. Bildiyimiz kimi, bəzi sürücülər var ki, ancaq bayramdan bayrama uzaq yola çıxır və burada da həm avtomobil uzaq yolda özünü göstərir, hər hansı bir texniki problemi varsa ortaya çıxır, həm də burada sürücünün biraz, məsələn, tələskənliyi, haradasa biraz yəni, sürücüdə səriştə azdırsa, sürücülük bacarıqları azdırsa, bu yolda özünü bürüzə verir. Məsələn, tez-tez mən özüm də uzaq yola rayonlara səfər eləyirəm. Sürücülər uzaq yolda demək olar ki, baxaram, ara məsafəsi çox az saxlayırlar. Sürətli yolda, yəni bildiyimiz kimi, sürət 2 dəfə artdıqda torumuz yolu 4 dəfə artır. Biz bunu nəzərə alaraq sürəti artırdıqca ara məsafəsini daha da çox atmalıyıq. Çox təəssüf ki, bu hallara rast gəlirik ki, yollarda, məsələn, radarlar çoxdur. Sürücülər yüksək sürətlə gəlirlər, radarları görürüb başlayırlar kəskin torumuz verməyə və burada da neqativ hallar yaşanır. Məsələn, elə sürücü var ki, kəskin torumuz verdikdə idarə etməni itirir, özünü itirir. Yəni bu vəziyyətdə ya toqquşma olmalıdır, ya da yoldan çıxmalıdır avtomobil. Belə bir, mən həmişə vurğuluyuram, bunu öz tələbələrimə də yenə də istəyirəm təkrar edəyim ki, bizdə yəni məsafə saxlamadıq da, kəskin torumuz verəndə qarşıdakı avtomobili biz vursaq da günah bizdə olur. Sağa çəkib sağdakını da, sola çəkib soldakını da vursaq. Yəni 3 dənə bizim variantımız var, üçündə də biz günahkarıq. Ona görə elə məsafə saxlamalıyıq ki, qarşıda gedən avtomobillə toqquşmanın qarşısını ala bilək. Doğrudur. Rövşənəm, bu yerdə ekspertimiz də qeyd etdi. Çünki bununla bağlı əslində bizə suallar da ünvanlanırdı ki, nişanlanmalar və radarların sıxlığı. Yəni, bununla bağlı hər hansı bir tədbir görmək olarmı ümumiyyətlə? Bəli, əlbəttə ki, gündən günə texnologiya inkişaf edir və yol hərəkəti ilə bağlı qayda pozuntularının aşkarlanmasında istifadə olunur. Bizdə də bugün üçün istifadə olunan texnologiya, mən deyərdim ki, dünyanın bir çox ölkələri ilə müqayisədə çox yaxşıdır. Ancaq Nadir müəllim də çox doğru qeyd edir ki, bəzi məsələlər var ki, burada artıq sürücü məsuliyyəti olmalıdır. İlk növbədə ara məsafəsi. Ümumiyyətlə, bizdə bu anlayışa əməl eləmək yoxdur. Sürücülər ara məsafəsini düzgün seçmirlər və nəticədə də xırda bir tormuzlamada görürük ki, biz zəncirvari bir qəza baş verir. Ona görə də ilk növbədə ara məsafəsini biz düzgün seçməliyik. Məsəl üçün, 80 kilometrə qədər olan sürətlərdə ekspertlər bildirirlər ki, sürətin ən az yarısı qədər ara məsafəsi olmalıdır. Məsəl üçün, 40 metr. Ancaq bizdə, elə şəhər daxilində də biz bir nəqliyyat vasitəsi ilə 10 metr ara məsafəsi saxlayanda bir başqa nəqliyyat vasitəsi gəlir, daxil olur araya. Sanki oranı biz onun üçün saxlamışıq və yaxud da ki, arxadan siqnal verməyə başlayır. Bu hallar olmamalıdır. Yəni, öz təhlükəsizliyimiz üçün ara məsafəsini diqqət eləməliyik. Bura biz maşının texniki sazlığı məsələsində qeyd edə bilərik. Eyni zamanda əsas problemlərdən biri bəzən qeyd etdiyiniz kimi, bəzi sürücülər davamlı uzaq yola getmədiyi üçün səyahət etdiyi yola bələd olmurlar. Bu da öz-özlüyündə məncə əsas problemlərdən biridir deyə düşünürüm. Bilirsiniz, Səma xanım, biz hər dəfə burada səsləndiririk. Bəzən bununla bağlı bizə tənqidlər də gəlir ki, bütün günahı sürücülərdə tapırıq. Xeyr, belə bir anlayış yoxdur. Sadəcə biz sürücüləri düşünməliyik. Tək sürücülər
sürücüləri yox, elə digər yol hərəkəti iştirakçılarını da düşünməliyik. Çünki burada insan həyatından söhbət gedir. Əlbəttə, ola bilsin, yol infrastrukturunda da biz etiraf edirik, müəyyən çatışmayan hallar var. Ancaq biz mövcud vəziyyətdə özümüz, öz təhlükəsizliyimizi qorumalıyıq, buna məcburuq və biz öz ehtiyatımızı qorursaq, yəqin ki, qəzaların qarşısını ala bilərik.